Hanımlar artıq nə xoş deyir? Dinlənməyi xoş deyir. İstəyir onu dinləsinlər. Ailədə olan problemlərin kökündə də biri budur ki, kişi xanımı dinləmir deyənə ailədə problemlər yaranır. Xanım nə xoş deyir? Xanım istəyir ona dinləyəsən, ona diqqət eləyəsən. Xanımda bu xüsusiyyət var. Adətən belədirlər xanımlar. 90%. Sən qulaq asmayanda ona elə bil ki, sən onu dün aləm vurmursan bir-birinə, amma sənin xəbərin yoxdur. Sənə adi gəlir, amma ona adi gəlmir. Xanım istəyir ki, problemi danışanda qulaq asasın. Problem danışanda da problemi həll eləmək üçün danışmırlar. Problemi problem olaraq danışırlar. O sənə danışmır ki, sən mənim problemlərimi həll elə. Ona görə danışır ki, qulaq as, məni ilə bölüş. Gör mən nələr çəkirəm. O istəyir sən onu qulaq asasan. Olan istəyi budur. Kişilər də bunu başa düşmür. Elə bilir ki, bu problemi ona görə danışır ki, bu problemləri gələk həll eləsin. Bu da görür həll eləyə bilməyəcək. Bunu niyə qulaq asın mən? Sən qulaq as ona. O həll eləməsən də onun ürəyi sakitləşəcək. Kişilərlə qadının fərqi var. Kişilər problemi o insana danışır ki, həll eləyə biləcək. Amma qadınlar həll üçün danışmır adətən. Ona görə danışır ki, rahatlaşsın. Görsən gedir qonşuya da danışır. Qohumuna da zəng edir, bacısına da deyir, nə bilim ona da deyir, buna da deyir. Niyə deyir rahatlaşsın? O danışanda rahatlaşır. Kişi də elə bilir ki, bu 7 dənə problemdirsə gələ 7 problemin həllini istəyir axı. Ona görə ürəyi sıxılır, qulaq asmaq istəmir. Başa düşürsünüz? Gələk bunlar bir-birinin dilini tutsunlar. Qadın dinlənəndə rahatlaşır. Qadının imtihanı da bax odur. Xanımlar, imtihanımız budur. Səni bir il əvvəl dinləmədi, narahat olacaqsan. Orada dözməlisən. Orada başa düşməlisən. Səbirli, təmkinli olmalısan. Xanımın imtihanıdır. Amma kişi də onu başa düşməlidir. Kişi də bunu dərk eləməlidir. Kişi bunu başa düşmür deyənə problemlər yaranır. Ünsiyyət quran insanlar gələk bilməlidir ki, qarşı tərəfin istəkləri nədən ibarətdir. Biz bir yola çıxmışıqsa, mən sənin istəklərini bilmirəmsə, necə yol gedə bilərəm? Ünsiyyət üçün 2 şey lazımdır. Buna qulaq asın. Ünsiyyət üçün, dostluq üçün, ailədə də hətta belədir. 2 şey ümdədir. Biri budur ki, öz istəklərindən bəzi vaxtlar keçməlisən. Xanımda kişidir. Xanım deyir, mən belə giyinmək istəyirəm. Kişi deyir, giyinmə. Yox, mən istəyirəm axı, biraz sərhəd. Kişi də onun kimi, mən gec gəlmək istəyirəm, özüm bilərəm saat 3-də. Yox da evlənmirsən, biraz məsuliyyətin olsun. Saat 3 yox, heç olmasa 12. Sən də biraz sərhəd. Ünsiyyət üçün sərhəd lazımdır. İstəklərə sərhəd lazımdır. Amma yalnız bu kifayət eləyir. Biz o istəklərimizdən keçək. Yox. Təkcə bu kifayət eləmir. Başqa şey də lazımdır. Qarşı tərəfin istəklərini bilməlisən. Bir qardaşlardan biri deyir, oturmuşdum bir dənə yerdə, süfrəyə yemək gəldi. Süfrəyə yemək gəldi, mən yeməyin deyir, o ətin deyir, o yaxşı hissəsi ki vardı, mən o hissəni həmişə xoşlayardım yemək. Baxdım ona, yemək istəyirdim.